korcun ayaklar memurların elinde. Görmediğim kapıda alayım. Şikayete gelmiş, Birleşmiş Milletler Teşkilatı'na. Vermeyiz. Biz burada Gürcistan dolanda eşsiz yürüp her şey kıymeti kalkır. Ancak her şey kıymeti kalksa da memurların gayreti kalkmak bildir. Görürsen bu memurların gayreti ne vaxt ayağa kalkacak? Azərbaycanda həqiqətən də azad pressalar ki, sizin kimi müxbirlər və sizin kimi pressalar çəkildi, sizin kimi toplanmış vətəndaşların hüquqlarını cəmiyyətə və dövlətə çatdırılmasında işıqlandırılmasında təşəkkür edirik. 13 orada hüquqları pozduqlarını iddia edən vətəndaşların müraciətləri əsasında Gürcistanda Birləşmiş Millətlər Təşkilatının qarşısında və hüquqları pozulmuş vətəndaşlar adından Süleymanova Sevdər BMT-yə daxil oldu, müraciəti çatdırıldı. Teymur Kərimov, Gürcistan, Tiflisi, Bakı.